Uşaqların haqqını verin da, hiç olmazsa. Yoklu yoktu, gedib gəlməyə yok, imkanımız yoktu. Çatdıra bilmir, məktəbə gedirlər, 5 gün gedirlər, 3 gün gedirlər. Müəlliməsi hər gün zəng edir. Kanalımıza müraciət edən Bərdə rayonunda yaşayan Fərəcovlar ailəsi bildirirlər ki, onlar qohum evində məskunlaşıblar. Emin Fərəcov deyir ki, o gündəlik əmək haqqı qarşılığında torpaq sahələrində çalışır, əmək haqqı az olduğu kimi yağışlı günlərdə də işsiz qalır. Ailənin 5 övladı var. Onlardan məktəbli olanlar isə maddi çətinliyə görə davamlı olaraq məktəbə gedə bilmirlər. Fərəcovlar az təminatlı ailə olaraq sosial müavinətlə təmin edilmələrini tələb edirlər. Təfərrüatlar, video reportajı. Hər vaxtınız xeyir olsun, əziz və dəyərli dostlar. Bu günləri biz Bərdə şəhərində Emin adlı qardaşımızın müraciəti əsasında gəlmişik və gördüyünüz Emin adlı qardaşa bir nəfər dəstək olaraq yaxın bir qohumunu biri. Bu gördüyünüz daşlı bir evi, qapı vəziyyətdə olan bir evi vəqqəti olaraq istifadəsinə verib. Neçə uşağın var, Emin? 5. 5 uşağın var. İşləyirsən? Hey. İşləmirsən? Bəs necə dolanırsan? Sahə ilə. Sahə ilə. Gedib sahələrdə işləyirsən gündəlik. Bəli. Nə qədər pul alırsan? 10 manat olur, 5 manat olur. Yağış yağanır, yağış yağır, heç olmaz. Geçməmişsən işə. Uşaqların məktəbə gedir? İkisi gedir. Aha, necə çatdırıb aparırsan, gətirirsən? Hey. 3 gündən bir gedir, 4 gündən bir gedir. Yəni davamlı getmir də? Davamlı gedə bilmir. Aha. Bəs mən bir dəfə də sizə çəkmişdim, bəs bir neçə il bundan qalaq ki, sosial yardım. Sizə kömək eləmədilər sosial yardım. Dünən mən icra hikmətində getmişəm. Gel, hökmdar, hə. Dünən icra hikmətində getmişəm. Telefona qoşublar, dedim ki, səni yönləndirəcəm filan yerə. Mən də heç bir yer tanımıram, gedə bilmirəm. Ona görə də çox, çox adını uzaq bir vəzifə edir. Şeydir, şeydir, əzif deyil. Çox çatır. Heç bir, hara əla atı edirəm, deyək ki, maaq, pul verir, kömək edir. Mənim də imkanım olsa özümü idarə edirəm. Yəni, heç bir yerə etkisi edə bilmirik. Yəni, gedib ərzində dəyək edə bilmirik. Əhdi yəmirik. Aha. Üç gün deyil. Uşağım deyil, məlləməsindən yəni, ələri sağlaya bilərsiniz. 5 gün gedir, 3 gün getmir. Məlləməsində, bax, axşamda zəng eləmiş ki, qızının deyil, şey eləmir, deyil. Gündəlik 4 manat yoxdursa da çatdıra bilmərəm. Mən onu sahədən alım, bunları məktəbinə versəm, bu uşaqlar ac qalar. Hər gün deyil, qonşudan taksiyə. Nə maşınım yoxdur ki, özüm aparam, qoyam gedəm sahəyə. Çox çətin deyil. Yəni sizə bir də yəni güvəndik, inandınız da belə deyil. Hər şey məcəb deyil. Yəni heç bir yerə, yəni heç bir yerdə. Torpaqdır, 5 dənə uşaq yerdə yaxşı. And olsun Allah. Allah and olsun, heç nə yoxdur. Deyil, bax. Aha. Deməli, mən buradan bir məsələni deyim. Deməli, hər şey deyil, Yezi üçün ağlayayım, mən üçün ağlayasam. Mən bir məsələni qeyd edirəm, bu Sosial Müdafiə Nazirliyi edə bilsin. Deməli, mən bu yaxınlarda bir nəfər var, onu göndərdim, getdik Bərdənin vitrinə, dedik ki, bizə Şəki bu uşağı, qızı göndərəsiniz, gedək bərpa mərkəzinə. Çox sağ olsunlar, doğrudan da Bərdə vitrinə, orada ki, bütün işçilər, göç işçiləri gəlmək, səhmanla danışdılar Şəkinin bərpa mərkəzi ilə getdi, oradan yer aldılar, bunu göndərdik, orada da Şəkinin bərpa mərkəzində o qədər həmin göndərdiyim şəxs, o qədər razı qaldı. Həm istər düzdür, bir bazı yeməklərinə xoşun gəlmə, amma xidmətlərindən, nə bilim, onu da toka verdilər, masaj elədilər, filan, filan. Məsələn, bu yaxınlarda bir dənə mən çəkiliş eləmişdim, deməli, bir oğlanı monopatiyadan əziyyət çəkirdi, 50 yala bilmirdi. Neçə ildir şurada, hətta Səlim Müslümanın dönəmini, o günləri mənə zəng edib ki, bəs məlim, mənə birinci qrup təyin elədilər, müddətsiz təyin elədilər, əbədi verdilər. Yəni, mən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyim, bax, bir yaxşı cəhətlərini də deyirəm. Yəni, dağdan görünən dağ da bəzən bələdçə ehtiyac yoxdur. Bəzi yerlərdə doğrudan da o islahatlar öz nəticəsini verir. Amma bu ailəni, bax, 5 nəfər işləyir. Bir dənə iş yeri yoxdur. Nə ərin, nə arvadın. 5 dənə də uşaq. Nə yiyir, nə içir, nətər yaşayır, necə dolanır. Bəs bu, öz də belə bir vəziyyətlə, bax, oruçluq. Özə çıxsa da belə, öz baş düşdü Ramazana hələ tam təzə çıxıbdır. Yəni, bax, bu vəziyyətdə yaşayır. Bəs bu Azərbaycanın vətəndaşıdır, sabahları bu oğul. Bəs sabah əsgər gedəndə, bax, bu əlində silahlananda, bax, bu günlərini də düşünəcək, vətəni də düşünəcək. Bunlar, bunun birini işlə təmin edin, ikisini də işlə təmin edin. Və yaxud elə yoldaşını təmin elə, qoy uşaqlardan məktəbə getsin, sosial yardımını düzəldin, dəstək durun, kömək edin. Bu bizim vətəndaşımızdır. Məhz belə evlərdən, belə şəraitdə yaşayan oğlanların əksəriyyəti bu vətən uğrunda canı fəda etdi, şəhid oldu, qazi oldu. İnanın ki, mən onu tam əmin ilə deyirəm, mən çünki əksəriyyətin evində çəkilişlərdə olmuşam və görmüşəm o vəziyyətləri, o hansı evlərdən onlar şəhid oldu.
Bəs dəstək durun da, bəs yaxşı, bax bunu nə gündədir, nə yaşayışdır. Bəs yaxşı, sizin ailəniz, sizin övladlarınız, bu vəziyyətdə yaşayan olur, sizin qohumlarınız. Bəs Bərdənin icra baxdınız, çox hörmətli bir dadisi. Bəs bir olmaz axım, bəs sizin vətəndaşınızdır. İnan ki, siz öz, necə deyim, bəlkə de məlumatınız yoxdur, bu video sizə məlumatlandırdı. Bəlkə de görüb köməkli eləyəcəksiniz. Buyur anam, buyur, köməyin istə müraciət edin elə. Müraciət edirəm ki, bizə yardım olmasın. Başqa mən heç nə istəmirəm, heç kimdən heç nə istəmirəm. Bizə yardım eləyin. Uşaqlarımın haqqını verin, da heç olmasa. Çatdıra bilmir, məktəbə gedirlər, 5 gün gedirlər, 3 gün gətmirlər. Müəlliməsi hər gün zəng eləyir, uşağını saxlama deyir. Niyə məktəbə göndərəmirsən? İmkansızlıqdan yox. Xanım, imkan nədirsə, yəni deyirəm, paltarı yoxdur, yeməyi yoxdur. Yeməyi yoxdur, yolculuğu yoxdur, gedib gəlməyə çatdıra bilmir. Yoldaşım işləyir bir dənə tək evdə, bizim aylıqda gəlir şeyimiz yoxdur, gəlirimiz yoxdur. Qardaşımın yanındayım, sığınacağındayım. Yoxdur, imkanımız yoxdur. Aydındır. Mən inanıram ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi o yaxşı cəhətdən demişim. Bir də deməli bu Sosial Nazirlikdə sosial nə bilim nə bilirdi də orada bir inqilab adlı oğlan var, sağ olsun, təşəkkür edirəm. Özü mənə bir dəfə zəng elədi bir ailənin sosial yardımı ilə bağlı və ondan sonra belə ailələrin bir neçəsi mən ona xahiş elədim ki, xahiş edirəm nəzarətə götürün, araşdırın. Doğrudan da çox köməkli elədi. Mən fürsətdən istifadə edib bir daha Salih babaya təşəkkür edirəm. Və cənab nazirdən bu ailəndə problemini nəzarətə götürməyini, onun yoldaşının işlə təmin olmasına köməkli etməsini xahiş edirəm.